Bir gün ağız qalır boş, bir gün dolu dad olur. Gün var ki hesad olmaz, gün var ki hər zad olur. Bəxtin dursa görərsən, yadlar qohum qardaşdır. Amma bəxtin yatanda, qohum qardaş yad olur. Çalış adın gələndə, rəhmət oxunsun sənə. Dünyada səndən qalan, axırda bir ad olur. Gördün işin əyildi, durma, əkil, gözdən it. Dostun görər darıxar, düşmən görər şad olur.